Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə Televiziyasında tibb xəbərlərini izləyirsiniz. Studiyada sizinlə mənəm Günel İbadova. Doğuş zamanı uşağın başını dartıb qopardan həkim və onun xəstəxanası uzun müddət etiraz eləsələr də valideynlərin israrı və məhkəmənin qərarı ilə məlum olub ki, sən demə bu tibbi səhv deyil, əməlli başlı cinayət imiş, qətil imiş və bu hadisə ilə bağlı cərrah, mamaginekoloq Fidan Əliyeva öz fikirlərini bildirib. Baxaq görək, doktor bu məsələyə, bu xəbərə nələr deyib? Doğuş zamanı həkim uşağın başını qoparıb, tibbi səhv deyil, qətil kimi qiymətləndirilib. Amerika Birləşmiş Ştatlarında doğuş zamanı həkimin həddindən artıq güc tətbiq etməsi nəticəsində körpənin başı qopub. Məhkəmə tibbi ekspertizasında körpənin ölümünün qətil olduğuna qərar verilib. Məlumata görə 21 yaşlı Jessica Rose adlı qadın doğum etmək üçün xəstəxanaya gedib, doğuş zamanı həkim həddindən artıq güc tətbiq edərək uşağı dartmağa başlayıb və nəticədə uşağın başı qopub. Fəlakətdən sonra körpənin valideynləri xəstəxanaya qarşı iddia qaldırıblar. Məhkəmə tibbi ekspertizası tərəfindən aparılan müayinədə körpənin ölümünün tibbi səhv deyil, qətil kimi qiymətləndirilməsini qərar alıb. Doğuş zamanı ölən körpənin ailəsinin vəkili Roderick Edmund bildirib ki, xəstəxana hadisəni ört-bastır etməyə çalışsa da onda alınmayıb. Bu xəbərlə bağlı cərrah mamaginekoloq Fidan Əliyeva Səhiyyə Televiziyasının xəbərlərinə öz fikrini bildirib. Təbii doğuş, fizioloji doğuş bu təbii bir prosesdir və ginekoloq burada sadəcə nəzarət edən və ehtiyac olarsa prosesi asanlaşdıran, yardım göstərən bir funksiyanı göstərməlidir. Qeyd edilən hal-hazırda mediada öz əksinə tapan doğuş prosesindəki həkim dölüm başına göstərdiyi təzyiq nəticəsində başın qopması halı müşahidə olunub. Burada ümumiyyətlə doğuş prosesi əvvəlcədən düzgün qiymətləndirilməyib. İlk öncədən biz ümumiyyətlə hal-hazırda beynəlxalq praktikada daha çanaq deyilən bir diagnoz yoxdur. Lakin doğuş prosesi zamanı dölüm başının ölçüləri ilə çanağın ölçüləri düzgün qiymətləndirilməlidir. Hələ dölüm başı çıxacaq hissəyə çatmamış, yəni vəziyyət geri dönməyən bir hala çatmadan öncə biz bunu qiymətləndirə bilərik. Dölüm başı düzgün irəliyirmi? Dölüm ölçüləri, çəkisi, başı ananın çanağı ilə bir uyğunluq təşkil edirmi? Burada ilk öncə səhv bundan ibarətdir. İkinci bir hal isə əgər dölüm başı xaric olunubsa və gövdənin xaric olunmasında bir rəngimə varsa, yəni biz buna dölün çiyinləri ilişibsə, tibbdə buna çiyinlərin distasiyası deyilir. Qəti şəkildə burada dölün başından tutub dartmaq yol verilməzdir. Biz burada xüsusi manevralar, pozisiyalar var ki, biz ananın vəziyyətini dəyişməklə, ona müəyyən istiqamət verməklə, müəyyən hərəkətləri izah etməklə dölün digər çiyinlərinin və arxasıca gövdəsinin xaric olunmasına kömək etməliyik. Doktor Fidan Əliyeva həmçinin başın dartılmasından əlavə doğuş zamanı qadının qarın hissəsinə təzyiq göstərməyin də təhlükəli və yol verilməz olduğunu vurğulayıb. İki 2015-ci ildə aşkar olunan bu virustan indiyənə qədər cəmi 5 nəfər əziyyət çəkib. Yoluxublar, sonra da sağalıblar. Amma təəssüflər olsun ki, 6-cının bəxti o qədər gətirməyib və bu virustan həyatını itirib. Yeni virustan ilk ölüm faktı qeydə alındı. Alioskopus adlanan bu virustan həyatını itirən şəxs Amerika Birləşmiş Ştatlarının Kenai yarımadasından olub. Versiyalardan birinə görə infeksiya mənbəyi mərhumla birlikdə yaşayan pişik olub. Alyaskanın səlahiyyətlərinin dediyinə görə yaşlı adam uzun müddətdir xəstə olub və həkimlərin nəzarəti altında imiş. Həkimlər onun çiçək xəstəliyinə tutulduğunu zənn edib, çünki onda bu xəstəliyə xas olan simptomlarla rastlaşıblar. Daha sonra şəxsin limfa düyünləri şişmiş, qırmızı ləkələr və immun sisteminin zəifləməsi baş vermişdi. Lakin pasientin ölümündən sonra həkimlər onun xəstəlik tarixçəsini və analiz nəticələrini yenidən nəzərdən keçirib. Kişinin qarnında Alioskopus kimi tanınan yeni virusun izləri tapılıb. Bu virus 2015-ci ildə aşkar edilib. Bugünə qədər yalnız 5 nəfər bu virusa yoluxub, onlardan hamısı sağ qalıb. Virusoloqların fikrincə, ilkin olaraq malqarada, daha sonra gəmiricilərdə, onlardan sonra isə bu virus ev pişiklərinə keçib. Ehtimal olunur ki, ölən pasient ev heyvanının dişləməsi nəticəsində yoluxub. Dünyasını dəyişən insanlar haqqında ölüm kağızı necə alınır və hardan alınır? Təbib bugün bu sualın açıqlamasını verib birlikdə izləyək.
Ölüm haqqında şəhadətnamənin verilməsi Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin kollegiyasının 31 yanvar 2018-ci il tarixli 05 nömrəli qərarı ilə təsdiq edilmiş, insanın ölüm anının müəyyən edilməsi, reanimasiya tədbirlərinin dayandırılması meyarları və qaydası ilə tənzimlənir. Qaydanın 4.5-ci bəndinə görə ölüm hadisəsi vəfat edən şəxsin müayinə və müalicə olunduğu stasionar tibb müəssisəsində baş veribsə, şəhadətnamə həmin tibb müəssisəsi tərəfindən verilir. Qaydanın 5.3-cü bəndində isə qeyd edilib ki, şəhadətnamənin verilməsi ilə bağlı bütün mübahisəli hallar məhkəmə qaydasında həll olunur. Ölkəmizdə ən təhlükəli 3 peşə hansıdır və hansı peşə sahibləri daha çox zəhərlənməyə məruz qalıblar? Bu sualın cavabını toksikoloq İsmail bəy Əfəndiyev cavablayıb. Baxaq görək, doktor hansı arqumentlərə əsasən bu siyahını bizə təqdim edib. İnsan sağlamlığına ziyan olan, hətta ölümlə nəticələnə bilən xəstəliklərdən biri də zəhərlənmədir. Zəhərlənmənin daha çox hansı peşə sahiblərində müşahidə olunması ilə bağlı Səhiyyə televiziyasında tibb üzrə fəlsəfə doktoru, dosent, allergoloq, toksikoloq, Azərbaycan Toksikoloqlar Cəmiyyətinin sədri İsmail Əfəndiyev danışıb. Bizim müşahidələrə görə ilk növbədə bu yanğın söndürənlərdir. Çünki onlar hansısa bir Fövqəladə Hallar Nazirliyinin işçiləri gedirlər, öz peşəsini yerinə yetirəndə dəm qazı və başqa tüstülərlə zəhərlənirlər. İki sırada bu kənd təsərrüfatı işləyən insanlar hansı ki pestisitlərlə işləyir, xüsusən yay aylarında. Deməli, bunlar bu pestisitlərlə təmasda da olur və nəticədə belə zəhərlənmələr baş verir. Üçüncü peşəsi, mən deyərdim o insanlar ki, hansı ki kimyəvi maddələrlə təmasda da olur. Bu müxtəlif maddələr ola bilər, bu neft məhsulları ola bilər, bu digər kimyəvi maddələr ola bilər. Ona görə burada üçüncü yerdə bir neçə müxtəlif peşəni demək olar. Zəhərlənmə nəticəsində şiddətli halsızlıq, paralic və ölüm halı belə baş verə bilər, deyə toksikoloq fikrini tamamlayıb. Azərbaycanda intihar sayları dünyaya nisbətən azdır, yoxsa sayı daha çoxdur? Bu statistikanı və səbəbləri xüsusi buraxılışımızda qonaq olan professor, psixiatr Nadir İsmailov açıqlayıb. Gəlin professoru birlikdə dinləyək. Səhiyyə televiziyasının xüsusi xəbər buraxılışında qonaq olan professor Nadir İsmailov Azərbaycanda intihar hallarının digər ölkələrə nisbətini açıqlayıb. Başqa ölkələrlə, xalqlarla müqayisə eləsək, biz o qədər də mənfi cəhətdən fərqlənmirik. Əksinə, bizdə bəzi göstəricilər var ki, dünyada mövcud olan rəqəmlərdən aşağıdır. Məsələn, intihar halları bizdə yüksək deyil. Baxmayaraq ki, tez-tez bu faktla rastlaşırıq, ancaq biz rəqəmə görə bizdə aşağıdır. Sonra şizofreniya tutulanlar biz deyirik ki, dünyada 1%-dir. Ancaq bizim statistika 0,16% göstərir. Son zamanlar depressiv ruh halının özünü daha çox əks etdirdiyi bir zaman yaşayırıq. Psixiatr bununla da bağlı fikir bildirib. Azərbaycanda son illərdə depressiyalar çoxalıb. Son qalibiyyət, zəfər zamanından sonra əhvalınızda bir dəyişikliyi hiss edirsinizmi? Çox, çox. O, bizim o zəfərimiz elə bir tarixi hadisədir ki, hamının beynində qıcıq yaradıb. Niyə? Biz ümidimizi itirmişdik. 30 il idi işğal altında qalan torpaqları necə azad eləməyin yolunu tapa bilmirdik. Ancaq Allah Taala elə bir qismət verdi ki, bizə Ali Başkomandan başda olmaqla onun siyasəti nəticəsində biz buna nail olduq. Bu, hər kəsi ürəkdən sevindirən bir elə bir sevincdir ki, onu heç vaxt yaddan çıxartmaq olmayacaq. Sevinmək yüngül xəstəlikləri tamamilə yoxa çıxarır. Əqli taraz olan insan bu fakta göz yuma bilməz, deyə professor Nadir İsmailov fikrini tamamlayıb. ...15 il ərzində davam edən araşdırmanın nəticəsində məlum olub ki, sən demə 30 yaşdan sonra belə siqareti atan insanlar 4 dəfə daha çox xərçəngə az məruz qalır və bu uzun müddətli, çoxsaylı insanlarla birlikdə aparılan araşdırmanın daha maraqlı və diqqətə layiq fikirləri var. Gəlin birlikdə baxaq görək, alimlər, tədqiqatlar nə deyirlər?
15 ildə aparılan araşdırmaya görə istənilən yaşda siqareti tərk etmək xərçəng riskini azaldır. Tədqiqatlar göstərir ki, bu vərdişi dayandırdıqdan sonra ən azı 15 il ərzində xərçəngə tutulma şansı 2 dəfə azalır. Tədqiqatçılar 2007-ci ildən sağlamlıq müayinəsindən keçən təxminən 3 milyon siqaret çəkən Koreyalının 2020-ci ilə qədər tibb məlumatlarını təhlil edib və ağciyər, qaraciyər, mədə və kolorektal şişlər də daxil olmaqla xərçəng hallarını qeydə alıb. Tədqiqat zamanı 200 minə yaxın iştirakçıya bu diaqnoz qoyulub. Araştırmaya rəhbərlik edən Dr. Jin Kyon Oh bildirib ki, 15 illik araştırma göstərib ki, orta yaşdan sonra siqareti tərk etmiş şəxslər çəkməyə davam edənlərlə müqayisədə ağciyər xərçənginə tutulma riskində 40% daha şanslıdır. Koreya Milli Xərçəng Mərkəzində araştırmaya rəhbərlik edən Dr. Oh yaşdan asılı olmayaraq siqareti atmağın xərçəng, xüsusilə də ağciyər xərçəngi inkişaf riskini azaltdığını, bu zərərli vərdişdən orta yaşa qədər, yəni daha erkən dayandırılmasının isə əhəmiyyətli dərəcədə bir çox xəstəliklər dən qurtulmağın ən sadə üsul olduğunu bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib səhiyyə xəbərlərini bizdən izləyin. Bütün yazdığınız şərhlər, bəyənmələr və izləmələr üçün hər birinizə təşəkkür edirəm. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın baş sponsorluğu ilə baxdınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.